Yağış yağış, yaz yağışı. Yağa yağış, yağ ginensen. Sana ehsen, sen alqış. Yağa yağış, yağ ginensen bu çöllere, çemenlere. Yağ ginensen, susuzluktan kazan olan çiçeklere. Yağ ginensen. Yağ ginensen arzulara, dileylere yağ ginensen. Məhəbbətdən alovlanan ürəklərə yağ ginensen. Yağ ginensen, yağa yağa islat ginen paltarımı. Qaytar mənə gənclikdəki öz əhdimi, ilqarımı. Elə yağ ki, qoyuslansın əlimdəki qələm, vərəq. Yadımda da necə yağdın düz 30 il bundan qabaq. Elə güzel yağmışdın ki, islanmışdı üz gözümüz. Oturmuşduq qal altıda bir palıdın altında biz. Sən yağdıqca damcıların səpilir düzümüzə. İkimiz də istəmirdik durub gedəyəmizə. Qorxurduq ki, durub getsək xələl gələr sevgimizə. Sən elə bir şeirsən ki, sən elə bir nəğməsən ki, ağzın yoxdur, dilin yoxdur, necə deyim biləsən ki. Sən yağanda yamaçlara, düzənlərə can verirsən. Zəmlərdə sümbüllərin damarına qan verirsən. Yağ, ey yağış. Qurban olum, səhərəcən yağ ginənsən. Dayanmadan qal altıdan səhərəcən yağ ginənsən. Yağ ginən ki, giləzidə şoran düzlər çiçək açsın. Bu ölkədən, bu diyardan qüssə, kədər uzaq qaçsın. Yağ, yağ, nə olar ki, xəbər apar sevgilimə. Aman gündü bu halımı, bu günümü onu demə. Döyə döyə pəncərəsində ginən ki, gəlibdi yaz. Qal altında şirəliyinə 5-5 vurur yetimi vaz.